Realdasınız. Hazırda biz Badamdar sürüşmə ərazisindəyik. Daha doğrusu sürüşmənin yuxarı hissəsində harda ki işlər aparılır. Bildiyiniz kimi 2018-ci ildə burada baş verən sürüşmədən sonra burada bir çox qurumlar tərəfindən işlər həyata keçirilib və bu işlər çərçivəsində hazırda Fövqəladə Hallar Nazirliyinin gördüyü işlər də var və bu barədə mən istərdim bizə Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Azər İnşaat Layihə İnstitutunun geoloji şöbəsinin rəisi Samir Vəliyev məlumat versin. Samir, xoş gördük. Xoş gördük. Hazırda işlər nə yerdədir? Hansı işlər görülür və işlər ümumiyyətlə nə vaxtdan başlanır? Bildiyimiz kimi Fövqəladə Hallar Nazirliyi Batumda sürüşmə sahəsində tədbirlər həyata keçirilir. Batumda sürüşmə sahəsində bir çox tədbirlər, yəni ki, qabaqlayıcı tədbirlər həyata keçirilib. Bu, ilkin 2018-ci ildə həyata keçirilib öz sürüşmə sahəsində. Bu sürüşmə sahəsindəki həyata keçirilən tədbirlər Yaponiyanın Shinhei Kasho və Oya Corporation şirkətinin əməkdaşları ilə birlikdə həyata keçirilir. Bu, bir neçə dəfə sürüşmə sahəsindəki baş vermiş hadisələrdə, olmuş hadisələri hər dəfə baş verdikdə bu layihələr təzələnmişdi və bu təzələnmiş layihələrdən sonraki nəticəsi olaraq sürüşmə sahəsinin yuxarı hissəsindəki 11 ədəd yaşayış evinin arxa hissəsindəki yolda 3-cü masiv deyilən ərazidə 3 ədəd dərinliyi 30 metr olan drenaj quyuları qazılmışdır. Drenaj quyularından tamamlanma işləri başa çatmışdır. Bunlardan həmin işlərin birinci mərhələsi başa çatmışdır. Bu ümumilikdə bu işlər 3 mərhələdə həyata keçirilməsi, layihə işlərinə görə 3 mərhələdə həyata keçirilməsi nəzərdə tutulmuşdur. Bu demək olar ki, birinci mərhələsi yekunlaşmışdır. Ki bu birinci mərhələ üzrə qazılmış drenaj quyularının içərisindən yelpikvari formada olan qazılması nəzərdə tutulan yeraltı sularının kənarlaşdırılması üçün nəzərdə tutulan su ötürücülərin qazılması, həyata keçirilməsi, birinci və ikinci quyulardan qazılması həyata keçirilmiş. Hal-hazırda birinci və ikinci quyularda yeraltı sularının götürülməsi həyata qazılmış və birinci quyudan birinci və ikinci quyular arasındakı bir əlaqələndirilmişdir və yeraltı sularının kənarlaşdırılması həyata keçirilmişdir. İkinci mərhələ üzrə qazılmış birinci mərhələ üzrə yekunlaşma işləri demək olar ki, qismən olsa da tamamlanma üzrə qurtarmışdır. İkinci mərhələdə isə terrasların birinci mərhələsində yamaçda ankerləmə işləri həyata keçirilmişdir. Ankerləmə işləri yamacın yuxarı hissəsindəki uzunluğu 4-5 metr olan layihəyə əsasən ankerlər yamaç bərkitmə işləri həyata keçirilir və üzəri isə metal torlar vasitəsilə bərkidilmişdir. Və bunların aşağı hissəsində isə yeraltı sularının fəaliyyəti nəticəsində xırda uçqun hadisələri baş vermişdir. Bunların yeraltı sularının fəaliyyətinin nəticəsi olaraq ki, sürüşmə sahəsində xırda uçqunların baş verməsi yamaçdakı layihənin tam həyata keçirilməsini dayandırılmasına səbəb olmuşdur. Bu səbəbdən terraslarda işlərin tam həyata keçirilməsi işləri ləngimişdir. Buna görə də yeraltı suların yamaçdan tam dayandırılmasının alınması üçün yamacın yuxarı hissəsindəki yeraltı suların tam dayandırıldıqdan sonra yamacın aşağı hissəsindəki terras yaratılma işləri həyata keçiriləcəkdir. Hal-hazırda birinci drenaj quyusunda tamamlanma işləri tamamlanmış, yeraltı sular yamacdan kənarlaşdırılmışdır. Bildiyimiz kimi yamacda aşağı hissəsindəki mərhələ 3 mərhələdən ibarətdir və bu layihəyə əsasən birinci mərhələ, yəni yamacın yuxarı hissəsində yeraltı suların kənarlaşdırılması, terrasların yaradılması və aşağı hissədə dəmir beton svaylar üzərində istinad divarının yaradılmasından ibarətdir.
Bu 3 mərhələdən ibarətdir və 3-cü sonuncu mərhələdə yolun batamında 20-ci sayı avtomobil yolunun düzəldilməsinin və sürüşmənin tam aradan qaldıqdan sonra yolun açılmasının təmizlənməsinə ibarət olacaq. Sami bəy, ümumilikdə bu işlərin nə vaxta yekunlaşdırılması nəzərdə tutulur? Ümumilikdə planlaşdırma layihə üzrə həyata keçiriləcək. Yəni layihə dediyim kimi 3 mərhələdən ibarətdir. Birinci mərhələdəki yəni işlər tam yeraltı sular sahədən kənarlaşdırıldıqdan sonra mərhələli şəkildə həyata keçirilməsi nəzərdə tutulur. Çox sağ olun, sağ olun ətraflı məlumata görə. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin geoloji xidmət şöbəsi tərəfindən həyata keçirilən işlərlə tanış olduq. Realı izləmədə qalın.